Cəhbə ilə yanaşı sosial şəbəkələrdə, internetdə də düşmənə layiqli cavab vermək, həqiqətləri həm onların, həm də dünyanın diqqətinə çatdırmaq mübarizənin əsas üsullarındandır. 21-ci əsr internet və sosial şəbəkələr dövrüdür. Xüsusən də informasiya mübarizəsi zamanı virtual platformalar daha da ön planda olur. Hazırda dünyada media sahəsində əsas rolu demək olar ki, internet öz üzərinə götürüb. Mən çox tövsiyə edərdim ki, sosial mediada hərbi sirlərin yayılmamasına diqqətli olsunlar. Və digər tərəfdən də çox istəyərdim ki, hər bir insan sosial mediada hansısa bir yazı qoyursa və yaxud da ki, məlumat ötürürsə, mütləq qədər bir vətəndaş kimi öz səlahiyyətlərinə, öz eyni zamanda üzərinə düşən vəzifələrinə həssaslıqla yanaşsın. Sosial şəbəkələr, internet hər hansı xüsusi günlər və ya hadisələr zamanı məlumatların geniş kütləyə təqdim olunmasında əsas rol oynayır. Mən Voice of Qarabağ səhifəsini açmışdım Instagramda və orada məhz Qarabağa aid müxtəlif görkəmli şəxslər barədə, sonra tarix barəsində, ümumiyyətlə bizim mədəniyyət, Qarabağ mədəniyyəti barəsində orada müxtəlif paylaşımlar olur, ingilis dilində və rus dilində olur. Xüsusən də son həftələr cəbhədə baş verən hadisələr zamanı sosial şəbəkələrin əhəmiyyəti əyani olaraq görünür. Həmvətənlərimiz tərəfindən həm cəbhədəki vəziyyət, aktual məsələlər, həm də erməni yalanları bu platformalarda geniş işıqlandırılır. Bütün vətəndaşlar həssas olmalıdırlar, bütün vətəndaşlar diqqətli olmalıdırlar və müharibənin artıq bizim həyatımızın, bugünkü həyatımızın ayrılmaz bir hissəsi olduğunun fərqinə varmağı bacarmalıdırlar. Ona görə burada həm vətəndaş məsuliyyəti olmalıdır, həm də ki, bir azərbaycanlı kimi daxilən əsgərlərimizin yanında olmağı bacarmaq lazımdır. Mütəxəssislər qeyd edir ki, məlumat paylaşarkən hərbi vəziyyət ilə bağlı diqqətli olmaq mütləqdir. Cəhbədə mübarizə aparan ordumuza virtual aləmdə də dəstək olmalı, haqlı qələbəmizi bir az daha yaxınlaşdırmalıyıq. Bəhram Nəcəfquluzadə, Mirzə Abbasov, Cavid Şərifov, Səhər Çağı.